Erməni deputatlarından biri deyir ki, Ermənistanla Azərbaycan arasında anklavlar məsələsi deyir, müzakirə edilmir. Ancaq belə bir məsələnin olmadığını da demək yanlışdır. Deputat hesab edir ki, iki ölkə arasında sülh müqaviləsinin əsas bəndləri təmin edildikdən sonra anklavlar məsələsi gündəmə gələcək və hansı yolla həllini tapacaq. Sərsən bir fikir deyir, əli sürür. Ən yaxşı variant anklavların dəyişməsidir, deyir. Ancaq özü də sonra özünü təkzib edir, Azərbaycan bunu qəbul etməyəcək. Dəyişmək nə deməkdir? Bilirsiniz, onlar iddia edirlər ki, Azərbaycan tərəfində də Ermənistanın torpaqları var, kəndi var. Hətta iddia edirlər ki, o bir dənə kənd Azərbaycanın 8 kəndinə bərabər ola bilər. Yəni, o bir kəndi Azərbaycana verməklə, bu kəndi Azərbaycana verməklə o 8 kəndi özlərinə götürə bilərlər. Bu barədə iddialar irəli sürürlər. Amma mən hesab edirəm ki, Azərbaycan tərəfindən müzakirə edilməyə bilər. Çünki bu Azərbaycanın torpağıdır da. Qarabağdakı proseslər də Azərbaycan tərəfindən görürdü ki, heç müzakirə olmurdu. Ona görə ki, Azərbaycan hər zaman deyirdi ki, bu bizim daxili işimizdir və biz daxili işimizi heç kimlə müzakirə etməyə borcu deyilir. Və mən hesab edirəm ki, o torpaqlar da məhz o 8-7+1 kənd də Azərbaycanın torpağıdır və onun müzakirəsi Azərbaycanda aparılmır. Bəlkə də Azərbaycan bunun müzakirəsinə heç ehtiyac da görmür. Ona görə ki, Azərbaycan hələlik bu kəndlərin Azərbaycanın ərazisi olması haqqında bəyanatlar verməklə kifayətlənir. Və sabahları günlərin birində o Rəcəb Tayyib Ərdoğan demişdən, ansızdan bir vaxt gələcək Azərbaycan və o torpaqları da götürəcək. Mən hesab edirəm ki, bu belə də olacaq.